Salam değerli izleyicilerim, bugün biz kende kaynımgile qonaq getdik ve hemen kentte sizler için küçük bir kendi vlogu çekmek istedim. Ümid edirəm ki bu vlogu beğenirsiniz. Gördüyünüz bu balaca Şirin balamız, Cahid balamızdır. Qaynımın ən kiçik oğludur. Hər səhər gəlir inəklərə ot verir. Köynəyin ətəyinə hindən yumurtaları yığaraq sevinə-sevinə evə aparır. Cahid balamız bugün yığdığı yumurtaları da Kemal xalası için sovqat hazırlayır. Ən sevdiyim Nərgiz gülü. Kənd həyatı həqiqətən də çox gözəldir. Mən özüm kənd həyatını çox sevirəm. Ona görə də bura gəlmişkən, bu gözəllikləri görmüşkən, bunları çəkməyə bilməzdim. Ona görə də qərar verdim ki, bunları çəkim və bu gözəl vlogu kənd həyatını sizlərlə də paylaşım. Thank you.
Allah hər kəsin süfrəsin, ruzili bərəkətli, qazancın bol etsin inşallah. Yeyib içdikdən sonra günün sonunda axşam çağı Eltimlə bərabər inək sağmağa getdik. İlk dəfə olaraq YouTube kanalımda da var. Keçən il mən Astarada olarkən ilk dəfə inək sağmışdım xalam qızı gildə. İndi isə ikinci dəfə mən burada inək sağacağım. Burada da ilk olaraq gəlinimiz Yəni qaynımın yoldaşı özü inəyi sağdı. Biraz mən baxdım. Daha sonra isə özüm sağdım. Özünüz baxıb qiymət verərsiniz. Məncə öhdəsindən gəldim. Bu günləri çox gözəl bir gün oldu. Həqiqətən də maraqlı və xoş günümüz keçdi. Öz sağdığım südü də özümə pay verdilər. Burada da sizinlə sağolaşmaq istəyirəm, dəyərli izləyicilərim. Əgər videonu bəyəndinizsə, baxdıqdan sonra like edib, fikirlərinizi yazmağı unutmayın. Sağ olun. Bacararam yoxsa? Aha, gedirsən, bacararsan. Bir iki dəfə saxsan, bacararsan. Sağ ol. Tezləşdirdim. Aferin. Örgəndim mən.